Hə, qardaş, Əli. Diginə. Baba da xaba qardaş, qanından yeri, qanlı vurulub, bax qolumu da baba deyir, çəkməni. Baba da xaba. Qolumuz adamı hamısı bax qanın içində, qandalı, narkotiki mənim üstümə qoyub tuturmaq istəyir. Bilmirəm nəyə görə. Mənim sizin nə düşmənçiliyiniz var? Qardaşımın birini öldürdünüz. İndi də məni öldürməyəsiniz. Nə istəyirsiniz bizim ailədən? Nə var ki, o vaxtı dədəm cənab prezidentimiz İlham Əliyevə yazmışdı ki, dədəm şeydir, Əlvaramda da narkotik belə başalır gedir, narkotik gedir. Dədəm öləndən sonra dədəmin qisasını alırlar mənimlə. Baba daxı, gözümdə yaman gündəyəm, qan da dayanmır. Əlimin babam da yaman gündəyəm, baba daxı, qan da dayanmır, babamı ilə dayandırmışam. Vəziyyətim çox pis. Qardaş, indi sən indi hal-hazırda hara çıxırdın ki, sən indi hara çıxırdın? Qafı almağa, əmmə oğluna, hamısa, oradan qarşıqa alırdım. Qarşıqa götürdüyüm yerdə. Bəli, bəli, çəkilişdə var, mən çəkmişəm. Bəli. Qrajdansk paltarda. Hətta mən yaxınlaşdım ki, ay qardaş, kimsənsən? Bəli. Əlinə ki, cimmə hara qoyursan sən? Bəli, bəli. Qandalı da vırdılar, əlimdə iki dəfə qandalı da açmışam, bab daxa cırıq-cırıq eləyib. Bəli. Burdan bax, vilayət Eyvazova bax, müraciət edirik. Bax, budur, vətəndaşları bax, bu cür vəziyyətə salır. Nədir bu uşaq biraz canlı fəsandıdır, istəyirlər ki, naqli sındırsınlar bax, Azərbaycan vətəndaşları. Səbəb nədir? Yaxınlaşmışam, qardaş... Polisdir, nədir, bilmirəm. Qrajdansk forum. Deyirəm, qardaş, niyə basırsan? Belə sənin üçün olmasan, keçsən, bir dəqiqə, səhəb bir dəqiqə basırsan. Deyirəm, qardaş, deyirsən, niyə görə basırsan? Deyir ki, deyirəm, bir sən lider. Deyirəm, yaxşı demirsən mən lider. Cəmaatın bir-birə qabağında cibindən çıxardaq. Cibin, bax, çıxardağın çölə. Görək, onun cibindən narkotik çıxsa, götürün, aparın. Mən çəkilişə başlamaq istəyəndə, bunlar başladılar, şey, buraxdılar bana. Belə olmaz. Şikayəti bax, əlinin bax budur.